Aksu şəhərindəki Bayraq Meydanında Gənc Sənətkarlar Mərkəzi və Dövlət Rəmzləri Müzeyi fəaliyyətə başlayıb. Mərkəz və müzeyin açılışlarında Prezident İlham Əliyev iştirak edib. Mərkəzin inşasına 2017-ci ilin dekabrında başlanılıb. Tikinti işləri cari ilin yanvarında başa çatdırılıb. Mərkəzin binası 36 yerlik aqcalı, məşq səhnəsi, teatr dərnəyi, rəsim, heykəltəraş, foto, dərzi otaqları, moda nümayişi, podiumu, inzibati və yardımcı otaqlardan ibarətdir. Bina müasir avadanlıq və video müşahidə, yanğın əleyhinə siqnalizasiya sistemi ilə təsis edilib. Dövlət Rəmzləri Müzeyinin inşasına 2017-ci ilin dekabrında başlanılıb. Tikinti işləri bu ilin yanvarında başa çatdırılıb. Muzey binası sərgi zalından inzibati və yardımcı otaqlardan ibarətdir. Sərgi zalında ümumilikdə 16 bölmə yaradılıb. Burada Azərbaycan xanlıqlar dövrünün xəritəsi, orta əsrlərə aid döyüşçüləri əks etdirən manekenlər, həmin dövrdə xanlıqların istifadə etdiyi bayraqlar, 19-cu əsr Azərbaycan şəhərlərinin gerbləri, qədim metal sikkələr, kağız pullar, Azərbaycan Xalq Cumhuriyyəti, Azərbaycan SSR və müstəqillik dövrlərində qəbul edilmiş konstitusiyalar, gerblər, bayraqlar, Azərbaycan Respublikasının silahlı qüvvələrinin geyim formaları, ümumili lider Heydər Əliyevin and içmə mərasimlərinə dair fotoşəkillər, dövlət rəmzləri haqqında kəlamları, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin and içmə, bayraq meydanlarının açılışı, mərasimlərə dair fotoşəkillər, poştmarkaları, orden və medallar nümayiş olunur. Dövlət Rəmzləri Müzeyinin yerləşdiyi ərazidə 1,27 hektar sahədə bayraq meydanı yaradılıb. Burada hündürlüyü 65 metr olan dövlət bayrağı uzadılıb. Ətrafında fəvvarə kompleksi inşa edilib.